Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının səhnəsində xalq yazıçısı Elçinin piyesi əsasında hazırlanan Otello'ya xəyanət tamaşasının premyerası keçirilib. Quruluşçu rejissor İlqar Safatın səhnələşdirdiyi ilk tamaşa əsərinin müəllifi Elçin Əfəndiyevin 80 illik yubileyinə hədiyə olaraq keçirilib. Qeyd edək ki, xalq yazıçısı, tanınmış dramaturg, görkəmli ictimai-siyasi xadim, İstiqlal Ordenli Elçin Əfəndiyevin yaradıcılığına həsr olunan tədbirdə yazıçının zəngin irsinin ədəbiyyatımızın təşəkkülünə təsir göstərdiyi vurğulanıb.